Şəkidə qəza baş verib, hadisə rayonun Kişkəndər ərazisində qeydə alınıb. 25 yaşlı Bakı şəhər sakini Fuad Cəfərzadə idarə etdiyi 55BO089 dövlət nömrə nişanlı VAZ-2106 markalı avtomobillə hərəkətdə olarkən qəflətən idarə etməni itirib və avtomobil yolun solundakı səkiyə çırpılıb. Nəticədə sürücü və avtomobildə olan sərnişin 20 yaşlı Balakən rayon Hənifə kənd sakini Malanova Gönçə Məhəmməd qızı müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Xəstəxanadan verilən məlumata görə Fuad Cəfərzadiyə sol baldırın qapalı travması, Gönçə Malanova isə topuq nahiyəsinin qapalı travması diaqnozu qoyulub. Zərər çəkənlərin müalicəsi davam etdirilir. Faktla bağlı araşdırma aparılır.